İndi isə başqa bir kəndin içməli su çatışmazlığından və problemin həlli istiqamətində görülən işlərdən danışacağıq. Ağstafanın Köçəvəlli kəndinin 1307 sakini üçün su təminatının yaxşılaşdırılması istiqamətində işlər görülür. Hansı tədbirlər həyata keçirilir? Növbəti video materialdan biləcəyik. Baxaq. 24-25 manat ən aşağısı yəni suya verməlidir. Mənim ailəm azdır. Amma müəyyən ailə var, orada su çox işlənir. Bu da ayda hesablayanda, buyurun vurun, 25 manata 4-ə vuranda 100 manat mən suya pul verməliydim. Ağstafanın Köçvəlli kənd sakinlərinin çoxdankı problemlərindən idi içməli su çatışmazlığı. Rayon mərkəzindən 40 km məsafədə yerləşən kəndin 1307 sakini artıq bu problemi geridə qoyur. Ağstafa rayonunun Köçvəlli kəndinin içməli su şəbəkəsinin genişləndirilməsi məqsədi ilə kəndin ərazisində layihədən kənar qalan ərazilərdə içməli su xətlərinin inşası nəzərdə tutulmuş və bu məqsədlə hazırda Köçvəlli kəndinin ərazisində layihədən kənar qalan ərazilərə diametri 63 mm və diametri 40 mm olan polietilen boru xətlərinin inşası davam etdirilir. İçməli suyu maşınla almışıq, içməli suyu vedrə ilə daşımışıq. Bugün hal-hazırda bizim həyatımıza hər kəndçinin qapısına içməli su kranı çəkilir. Uzun illər sudan əziyyət çəkmişik, istifadə eləyə bilmirdik suyu, çatmırdı, Poli kəndindən gətirirdik suyu. İndi şükürlər olsun, suyumuz olacaq, 24 saat fasiləsiz işlədə biləcəyik. Hazırda kəndin bəzi ərazilərində yeni su kranları quraşdırılıb. Digər hissələrdə isə xüsusi texnikalar vasitəsilə boru xətlərinin çəkilişi üçün qazıntı işləri aparılır. Layihəyə əsasən bir ədəd subartizan quyusu, bir ədəd dəmir su çəni, 2 ədəd gidrofor, bir ədəd transformator istismara verilmişdir. Kənd daxili küçələrdə 38 ədəd bulaq quraşdırılmışdır. Su xətlərinin inşası tam yekunlaşdıqdan sonra fərdi yaşayış evlərinin hər birinə su sayğaclarının quraşdırılması işləri həyata keçiriləcək. Almamad Nəbiyev, Elmar Qasımov, Natiq Çıraqzadə, ASTV xəbər.